Hacı sözünü biraz ucuzlaşdırıblar. Narahat eləmir ki, sizə bu? Din yüksək bir dəyər olduğu üçün həmişə dindən sui-istifadə edən insanlar da olur. Var mı Quranda kişinin qadına əl qaldıra bilərmi? Qadın çalışmalıdır, kişinin qürurunu qorusun, kişi də qadının qəlbini. Ağıllı insanlar niyə xoşbəxt olmurlar? Doğru insan, düz olan insan həmişə xoşbəxt insanlar dünyaya gələndə ağlayır və ham onu gülə-gülə qarşılayır. Və buyurulur ki, bacarırsınızsa elə yaşayın ki, siz dünyadan gülə-gülə gedəsiz, sizi ağlaya-ağlaya yola salsınlar. Yəni bu doğrudan da uğurlu həyatdır. Həm cənnətə düşmək istəyir, amma heç kim ölmək istəmir. <laughs> Maraqlı sualdır. Dinimiz bizə deyir ki, ölüm son deyil, başlanğıcdır. Siz ölümdən qorxursunuz? belişimizin adı o kimdir olduğuna görə hər gələn qonağa ilk sualımız belə olur. Hacı Şahin kimdir? Həsənli Şahin Hüseyn oğlu. 1974-cü ildə Bakıdan doğulmuşam. Orta məktəb 189 saylı məktəbdə oxumuşam, orta təhsilimi orada almışam. Ondan sonra texnik universitetini bitirmişəm və ikinci ixtisas üzrə də Bakı Dövlət Universitetinin Tarix fakültəsini bitirmişəm dinə marağım belə gənc yaşlarımdan olub. Ailədə belə gündəlik din ayinləri icra edən insanlar olmayıb. Yəni Sovet ailəsi olub. Amma özüm də səbəbini bilmirəm, amma qəlbimdə, ürəyimdə dinə maraq olub və 92-ci ildən ibadətə başlamışam. Ərəb fəstillərini öyrənmişəm və din ədəbiyyatı mütaliə etmişəm. Gənclik dövrümüzdə gənclər təşkilatının sədri olmuşam. Ondan sonra Məşəddədaş məscidində imam vəzifəsində olmuşam. Hal-hazırda Qafqaz müsəlmanlar idarəsinin qazilər şurasının üzvüyəm və eyni zamanda Mənəvi Dünya İctimai Birliyinin sədriyəm. Bu qısa olaraq məlumatımdır, haqqımda, öz haqqımdan. Məlum. Cəmiyyətdə son zamanlar hacı sözünü bir az ucuzlaşdırıblar. Ə, hətta yumora belə çeviriblər. Bəni, Narahat hə. eləmir ki sizə bu? Ümumiyyətlə din yüksək bir dəyər olduğu üçün həmişə dindən sui-istifadə edən insanlar da olur. Din vasitəsilə özünə etimad qazanan, din vasitəsilə ə, kimlərəsə təsir etmək istəyən insanlar. Mən dəfələrlə Həcc yerətində olmuşam, bir qrup rəhbəri olaraq biz din xadimi olaraq Həcc yerətində iştirak edirik, ordakı din ayinlərinin icrasını təmin etmək üçün insanlara ə, ziyarətin qaydalarını izah etmək üçün kifayət qədər məsuliyyətli, mənəviyyətli insanlar Həcc yerətində olur sadəcə olaraq bir mənfi bir hal daha çox qabardılırlər nən ki belə müsbət. Yəni əslində bəlkə də insanlar həc, həc ziyarətində olanlardan müsbət davranışı təbiq qəbul edirlər. Ona görə də yəni bu normal qəbul edirlər. Amma bir mənfi davranış olduqda dərhal deyirlər görürsüz bu da hacıdır, bu da ziyarətə gedib amma davranışı belədir. Təəssüf ki, bu kimi hallar var. Amma bu adı doğruldan insanlar da cəmiyyətimizdə az deyil. Ə, həcə 4 övladınız var. Bəli, 4 övlad. Allah sağlasın. Necədir münasibət? Ata-övlad münasibəti necə qurursunuz onu? Yəni hə, ümumiyyətlə dinimizin övlad tərbiyəsi haqqında bir konsepsiyası var. Dinimiz 7 yaşa qədər övladların tam sərbəst olmasını tövsiyə edir. Yəni 7 yaşa qədər övladlara qadağa tətbiq etmək olmaz tam azad şəkildə onlar böyüməlidir. Çünki onun şəxsiyyətinin əsası məhz o dövrdə qoyulur və bu azad bir şəxsiyyət kimi formalaşması üçün mütləq 7 yaşa qədər o tam sərbəst buraxılmalıdır. Təbii ki, onu qorumaq şərtilər. Amma qadağalar olmazlar demək düzgün deyil bu. Övladlara mənfi təsir göstərir. Təəssüf ki, bizim ailələrdə bu kimi hallar var. Övladı təhqir etməyə, övladla danışmaq haqqı verməməyə, daha çox qız övladlarına diqqət etməyinizi tövsiyə edir. E, yəni övladlarım istədilən məsələni rahat e, çəkinmədən mənə deyə bilər, istənilən mövzunu biz müzakirə edə bilərik tam sərbəst şəkildə. Amma hesab edirəm ki, müəyyən hörmət sayğıda qorunur bu məsələlərdir. Bax indi də danışırsınız, çox sakit, səbrlə. Ümumiyyətlə illərdir sizi tanıyıram, həmişə təmkinlə insanları dinləmisiniz, danışmısınız. Amma hər dəfə də mənə maraqlı olur ki, Hacı Şahin necə əsəbləşir? Əsəbləşdiyiniz vaxt olur yoxsa? Bu sual çox verirlər mənə. Çalışıram əsəbləşməyim. Ümumiyyətlə insan, məsəl qəzəbimizi biz araşdırsaq görərik, qəzəbin içində çox xoşa gəlməz xüsusiyyətlər var. İnsan qəzəb insana hörmətdən salan, Allahdan uzaqlaşdıran və ictimai münasibətlərini zədələyən bir xüsusiyyətdir. Ümumiyyətlə emosional insanlar çox zaman heç bir uğura sahib ola bilmir. Əlbəttə ki, bəzi məqamlar var ki, insan qəzəblənə bilər və bu qəzəb də labid olur. Ə, əsasən mövzu bundan ibarət ki, insan şəxsi mənafeyinə görə qəzəblənməsi. Əslində biz e, düşündük ki, dinlə bağlı danışmayacağıq, amma sizin gördüyüm mütləq şəkildə o o mövzüyə toxunmalıyıq. Həm cənnətə düşmək istəyir, amma heç kim ölmək istəmir. <laughs> Maraqlı sualdır. Bilirsiniz, e, ölüm məummalı bir anlaşdı. İnsanlar ölümün də görünən üzü, bizim gördüyümüz hissəsi sərtdir, qorxuncudur. Siz ölümdən qorxursuz? Çalışıram, qorxmayım, amma ki, ölümdən qorxmamaq özü bir mənəvi məqamdır hesab edirəm ki, insan bir dərəcəyə çatır ki, ölümü rahat qəbul edə bilər. Da indi sual gəlibdi, danışıram. Can verir, dünya ilə vidalaşır, yaxınları, övladları ağlayır on cininə götürüb aparırlar. O prosedurları hamımız bilirik. Sonra torpağının altına qoyurlar. Bu bir qədər qorxuncdur, amma ölümün pərdə arxası var. Dinimiz bizə deyir ki, ölüm son deyil, başlanğıcdır. Və əslində düz yaşayan insanlar ə, ölümə hazır olur. Belə bir hədis var, deyilir ki, siz dünyaya gələndə ağlıya-ağlaya doğulursunuz. Bütün insanlar dünyaya gələndə ağlayır və hamı onu gülə-gülə qarşılayır və buyurulur ki, bacarırsınızsa elə yaşayın ki, siz dünyadan gülə-gülə gedəsiz, sizi ağlaya-ağlaya yola salsınlar. Yəni bu doğrudan da, da uğurlu həyatdır. Ölüm haqqında düşünmək ömrü azaltmır. Əksinə, hədislərimizdə var, ölümü çox düşünən insanlar daha çox yaşayır. Bəzən elə olur ki, evlərdə də görürük, Quran kitabını yuxarıda saxlayırlar və yaxud üzr istəyirəm, hamilə bir qadının Quranı qarnının üstünə qoyarlar ki, o övladını rahat dünyaya gətirsin. Bunları anladıq. Bir də var Qur'anı fal kimi açaraq ondan istifadə etmək. Bax bu haqqda danışaq. Bəli. E, Qur'an evdə ən yüksək yerdə saxlanılmalıdır. Bu yaxşı bir qaydadır. Yəni biz e, Qur'anın e, zahirinə də, kağızlarına da hörmət edirik. Qur'an həm də stol üstü kitabımız olmalıdır. Qur'an bizim Həyatımızı bizə izah edən, doğru yaşamağı göstərən hidayət kitabıdır. Hidayət yəni doğru yolə istiqamətləndirən. Mən razıyam, biz bayaq siz çəkilişdən öncə də dedik, biraz bəzən e, tərcüməsində üslub bir qədər mürəkkəb olur, insanlar Hı -hı. anlamır. Mən düşünürəm ki, Qur'anı şərhlə oxumaq lazımdır, onu həyata tətbiq etmək lazımdır. E, Əslində Qur'andan fal kimi istifadə edən. Bəli, bəli, Qur'andan fal kimi istifadə etmək də Qur'andan e, Qur'andan sui-istifadə etməkdir. Qur'anın Ə Quran vasitəsilə qazanc əldə etmək istəyən insanlar, saxtakar insanlar, insanların duyğularını, hisslərini istismar etmək üçün Quran vasitəsilə fala baxır. Falçılığı həmin o açdığı Quran qadağan edir. Biz o ki, Quranı götürüb əlinə açır, fala baxır. O Quranda yazılıb ki, fal şeytan əməlidir, bundan uzaqlaşın. Biz siz insanlar təəssüflər olsun ki, nə qədər də biz danışırıq, maarifləndirmək tərəfə aparırıq. Yenə bir qis is insanlar var cəmiyyətdə ki, bu kimi şeylərə yönəlir və aldanır. Cinlərdən qorunmaq üçün dualar var deyirlər. Bir də deyirlər ki, cin adamın bə bədəninə girə bilər. Doğrudur bunlar. Siz cinləm qarşılaşıram bir də görsə sosial şəbəkədə biri qışqırır və deyir ki, ha hə, onun bədənindən cin çıxardırıq falan. Nə dərəcədə də doğrudur bunlar? Biz cinlər haqqında Quranda ayələr var, surə də var. E, cin, e, cinlər Allahın xüsusi yaratdığı varlıqlardır. Necə mələklər, insan və cinlər də belə bir varlıqlardı. Onlar haqqında bizə çox şey məlum deyil. E, hansı şəkildə olur? Biz adətən onları filmlərdə boynuzlu, quyruqlu bir varlıqlar kimi təqdim edir. Təbii ki, belə deyil. Onlar daha həssis bir görkəmə sahib olan bir varlıqlardı. E, yaradılış aləmində öz yerləri var ə e, cinlərin insanla təmasda ola bilib-bilməməsi haqqında müxtəlif versiyalar var dinimizdə. E, məsələn, cinin insana daxil olması filan. Mən hesab edirəm ki, bu məsələlər bu gündə həddindən artıq şişirdilib. Biz hansısa psixi problemi olan insanı həkimə göndərmək lazımdır, cin çıxardanın yanına yox və e, orada o o səhnələri hətta çəkib göstərirlərdən. Bilirsiniz, mən bu bütün bu əksər hallarda bunlar xura fətdir. Hacı Vətən uğrunda e canından keçən şəhidlər. Amma bəzən sosial şəbəkələrdə onlara şəhid adı demirlər. Deyirlər ki, din yolunda, din uğrunda ölənlərə şəhid adı verilir. Bunu bir açıqlama gətirərdiniz. Şəhid haqq uğrunda, Allah Allah üçün gedən insanlar şəhadatə çatır. Azərbaycan şəhidləri də haqq uğrunda savaşa gediblər ə müsəlman torpaqları, ümumiyyətlə torpaqlar işğal olunubsa, bir ölkə digərinə təcavüz edibsə və bir insan ə, gedir torpaqları azad etmək üçün o təcavüzkarlarla vuruşursa, bu yolda öldürülərsə təbii ki, şəhid sayılır. Burada mübahisəli heç bir məqam yoxdur. Bəzi radikal cərəyanlar var ki, onlar ə, həmişə milli dəyərlərlə dini dəyərləri toqquşdurmağa çalışırlar. Allah yolunda öldürülmək nə deməkdir? Yəni din yolunda. İnsan niyyətə vətənnə torpağını qorumaq və Allahın razılığını qazanmaqdırsa və bu yolda da e, döyüşür və öldürülsə, e, o şəhid sayılır və bir mənalı olaraq şəhid sayılır. Hamsı sanki e, bir-birilə doğmadılar. O qədər oxşarlığı var bunların arasında yəni birbaşa e, da xalqın içindən seçilmiş insanlardı, Allahın o məqama ucaltdığı insanlar və mən həmçə şey diyirəm ki onlara qıftd edirəm şəxsən onlara və onların ailələrinə çünki Allah hər insana bunu nəsib etmir bu hadislər də qeyd olunur. Peyğəmbərimiz buyurur ki, şəhid üçün 70 məqam nəzərdə tutulub. Onun ən aşağısı günahlarının bağışlanmasıdır. Təsəvvür edin, insan hansı dərəcəyə ucalır ki, ən aşağı mükafatı günahlarının bağışlanmasıdır. Bizim əsgər zabitlərimiz ordumuz haq yoldaydı, haq tərəfdə idi və nə haqla vuruşurdu. Ona görə də bu yolda öldürülən insanlar heç şübhəsiz ki şəhid sayılırlar. Belə bir ayə var. Deyir ki, cənnətə düşən kişiləri hürilərlə müjdəliyəcəklər. Bəs qadınları nə ilə müjdəliyəcək? Ümumiyyətlə huri deildikdə bizim nəzərdə tutduğumuz ə, qadın ə, nəzərdə tutulmur. Cənnətdə olan xüsusi varlıqlardır hürillər. Yəni huri ə, gözəlliyi tərennüm edir. Hətta onların cinsiyyətinin müəyyən olmaması haqqında da fikirlər var ki, onlar müəyyən bir cinsiyyətə, cansız qadın cinsinə, kişi cinsinə aid deyil. Sadəcə cənnət varlıqlarıdır. Quran təfsirçiləri içində bu fikirdə olanlar da var. Bizim düşüncəmiz nə isə qəbul edə bilirsə, o hətta bizə məlumat verilir ə cənnət və cəhənnəm haqqında. Cəhənnəm hansısa bir qır qazanı deyil ki, insan onun üçün atsınlar. Cənnət də cəhənnəm də insanın daxili dünyasının xaricdə təzahürüdür. Cənnət insanın sadəcə bağın içində gəzib bulaqdan su içməsi deyil. Cənnət e, Tanrıyla insanın görüş yeridir. Allahla insanın görüş yeridir. Orda bir mənəvi qoşulma yeridir və e, daimi davam edən, əbədi davam edən bir e, aləmdir. Biz ümid edirik cənnətdə görəcəyikmi yaxınlarımızı. Belə hədislərdə qeyd olunur ki, insanlar bir-birini görəcək və dünya həyatında xatırlayacaqlar və dünyada ayrıldıqları insanları orada hamı bir-birini görəcək. Var mı Quranda kişinin qadına əl qaldıra bilərmi yoxsa? Xeyr. E, Bilirsiz, həmişə sevgidə fədakarlıq olduqca sevgi güclənir, artır. E, biz qarşı tərəf üçün nə etmişik? Bax ailədə sual bu olmalıdır. O mənə nə edib yox? Və mən həmçə bu prinsipi yeni evlənən gənclərə deyirəm ki, qadın çalışmalıdır, kişinin qürurunu qorusun. Kişi də qadının qəlbini, ürəyini, yəni kişi qadının qəlbini sındırmamalıdır. Qadın da kişinin qürurunu. Uşaqlar eş dinə yox gördüyünə əməl edir. Biz qarşı onun anasına, övladımızın anasına hörmətsizlik edib sonra da ona hansısa bir dəyərlərdən danışırıqsa bu effektiv bir tərbiyə metodu deyil. Hər bir halda fikirləşməli ki, qarşı tərəf belə deyə hörmətə ehtrama laiqdir, bütün eyibləri ilə, nöqsanları ilə bərabər. Hətta bizə dinimiz deyir ki, övladları yanında mübahisə belə etməyin əsas mübahisəli məqam varsa çəkilin kənarda onlar görməsin ki, kişi qadına, ata anaya, ana yana ataya deyilsənsən haqsızsan, mübahisə edirlər. Bunlar yanlışdır. Ona görə də mən düşünürəm dözmək, səbir əhəmilidir və kişi daha çox səbir etməlidir. Ayrılıqlarla bağlı danışaq. Məsələn, istə əzizini itirsən, əzizindən ayrılsan, sevdiyin insandan ayrılsan, hər zaman şikayət edirlər. Nə dərcidir. Biz biz bir... bunu şikayət edirik, isyan edirik. Başa düşdüm bəli. Elə bir dünyada, elə bir aləmdə yaşayırıq ki, mayası çətinliklə yoğrulub. E, Quranda qeyd olunur ki, e, ərəbcə belədir: "Ləqəd xələqnal insan fi kəbəd". Biz insanı çətinlikdə yaratdıq. Hər istədiyimiz olmayacaq. Bəzən istədiklərimizdən ayrılmalıyıq. E, bu dünyanın qa qaydası, qanunudur və biz bu qanunlar, bu qaydalar vasitəsilə inkişaf edirik. Təsəvvür edin ki, bir nəfər meydanda qaçaq rəqib yoxdur, qapı boşdur, vora gol vurur. Nə qədər oynaya bilər onu? O oyun onu bezdirir, yorar oyunun əyləncəliyi nədədir? məhdudiyyətlərdə, çətinliklə mübarizədə, rəqibi ötməkdə. Əslində biz arzuladığımız həyatı, problemssiz həyatı bir həftə, on gün yaşasaq həyatdan bezərliyik sanarız. Və həyatda itkilər, bütün bunlara dözməklə böymək olduqca əhəmilidir və bilirsiniz, biz bir şeyi anlamalıyıq, bir ə, arif bir insan olub üzüyünün üzərinə yazıb ki, bu da keçər dəvşöz yazıb. Deyim mən bununla yaşayıram həmişə. Çox qəmlənəndə baxıram, deyirəm bu da keçər. Çox sevinəndə, uğur qazananda başım gecəllənməsin deyə baxıram, deyirəm bu da keçəcək. Hər bir şey yaşadığımız dünyada müvəqqətidir. E, nə sevinci daimidir, nə qəmi daimidir. Amma bütün bunlar nə üçündür? Biz əbədi bir aləmə köçədəcəyik. İnsan elə bir varlıqdır ki, yenə də qəmlənəcək. Çünki sondan qorxur. Nə isə sonu varsa insan əbədiyyət axtarır. Ona görə fikir verim Quranda cənnətin qapısında belə deyilir. Deyilir: "Fədxuluha xalidîn." Daxil olan həmişə qalmaq üçün. Həmişə qalmaq üçün. Bu sözü eşidəndə insan sakitləşəcək, aram olacaq. Məsələn mən fikirləşəm toyda da insanların üzündə bir qəm də var. Birzən ən qəmiddir. Baxırsan hər şey qaydasındadır, ən xoşbəxt günüdür, işlər hər, hər şey yerin yeri, yerindədir. Bəs bu qəm nədir? İnsan şur altında olaraq bir zehnində belə bir şey var ki, bu olmayacaq bir gün. Bu sonsuz davam elənməyəcək. Ona görə həmişə biz bu dünyada qəmlə yaşayırıq, amma qeyd etdiniz kimi e, buna görə biz görə isyan etməyə. Bunun həyatın təbii qaydası kimi qəbul edəy və şükr etməklə böyəy. Şükür təslim olmaq deyil, problemə təslim olmaq mütləq deyil. Şükür e, pozitivlikdir, nikbinlikdir, şad yaşamaqdır, itkiləri təbii qəbul etməkdir. Hacı Son olaraq belə bir sual verəcəm. Ağıllı insanlar niyə xoşbəxt olmurlar? Niyə cəmiyyət onları belə deyək, fikirlərindən razılaşmır? Bilirsiniz, mən cəmiyyət bəli, bəzən ağıllı insanları düzgün dəyərləndirə bilər. Ümumiyyətlə bütün dahiələr, mən düşünürəm ki, zamanlarından daha çox gec doğulduqda daha bəlkə də yaxşı başa düşlərlər. Məsələn, Həzrət Əli haqqında ee mən bir dahlərlərdən birinin fikrini oxumuşam ki, deyirlər ki, deyir o bu gün müasir dövrdə yaşasa idi və öz çıxışlarını bu gün Kufə məscidində etsəydi, görərdi ki, dünyanın bütün dahlələri onun qarşısında diş çöküb onu dinləyirlər və dil o zamanını qabaqlamış bir insandır. Bu peyğəmbərimiz haqqında da il-nöbədə bu deyilə bilər. Dünyanın bir çox dahlələri ümumiyyətlə zamanında başa düşülmür. Doğru insan, düz olan insan həmişə xoşbəxtdir xoşbəxtlik doğruluqdadır, dürüstlükdədir. İnsanın vicdanı aram olur. İnsan düz mövqe tutubsa hadisələrin qarşılığında insan xoşbəxtdir. Məsələn deyirlər, bu gün yaxşı gün oldu. Biz adətən yaxşı gün nə deyirik? Həmin gün baş verən hadisələr bizə xoş olan hadisələrdirsə biz deyirik yaxşı gündür. Xoşumuza gəlməyən hadisələrdirsə pis gün sayırıq. Amma günün yaxşısı, pisisi yoxdur. Gün yaxşı ya pisdir. Bizim hadisələrə münasibətimizdən asılıdır, hadisələrdən deyil. Belə bir e Ya hadis var. Deyir ki, insanlar kimi biz yaxşılıq edirik insanlara. Onların bəzilərinə görə bizə təşəkkür edirlər. Çox sağ ol deyirlər. Bəzilərinə görə təşəkkür etmişdilər. Tarix də gec-təs qiymətini verir bil insanların gecdə olsa. Amma ən başlıcası düz insanlar, ona görə xoşbəxtlər ki, onlar haqqın yanında, əzizlər, Allahın yanında əzizlər və onlara xoşbəxt olmaq üçün kifayət edir.